parmaq izlərinin götürülməsi və biometrik ölçülər adlanan digər kimlik müəyyən edicilər şəxsiyyətin müəyyən olunmasında uğursuz təhlükəsizlik üsulu kimi görünür. 2004-cü ildən bəri Birləşmiş Ştatlar ölkəyə daxil olan ziyarətçilərin biometrik məlumatlarını topluyor. İndi isə bütün neçə dəyişir. Robert McKinney US Visit proqramına rəhbərlik edir devera. Bu sistem ikiz yarəçlər ölkədən çıxanda da biometrik prosedur həyata keçirirək. Çünki kimin ölkədə olduğunu və kimin abışı tərk etdiyini bilmək istəyirik. Yeni sistem Atlanta və Detroit hava limanlarında sınaqdan keçirilir. Birləşmiş Ştatlara tərk edən qeyri-amריקalılardan barmaq izləri götürülür. Daha sonra isə bu barmaq izləri onların viza və ya yaşıl kart üçün müraciət edərkən götürülmüş barmaq izləri ilə müqayisə edilir. Federal hökumət bu proqramı genişləndirərək gələn ildən Birləşmiş Ştatların bütün hava və dəniz limanlarında tətbiq etmək istəyir. 2001-ci ildə baş vermiş terror aktiyasını araşdıran 11 Sentyabr komissiyası hökumətə məsləhət görür ki, ölkəyə daxil olanların və ölkədən çıxanların səliqəli siyasəti hazırlansın. Viza yaхуд pasport veriləndə və daha sonra onun biometrik ölçüləri götürüləndə bu sənəd başqa heç bir şəxs tərəfindən istifadə oluna bilmir. Hazırda milyonlarla itirilmiş və ya oğurlanmış pasport var ki, beynəlxalq cinayətçilər və terrorçular onlardan istifadə edir. Biometrik ölçülər bunun qarşısını alır. Mukhni deyir ki, Abuş bu biometrik kimlik müəyyən etmə sisteminin Birləşmiş Ştatların, Kanada və Meksika ilə sərhədində yoxlanış məntəqələrində də tətbiq olunmasını nəzərdə tutur. Abuş rəsimlərinin avtomobil sərhəd keçidi zolağında texniki problemlərin olduğunu etiraf etdiyi bir vaxt bu proqramın nə zaman tətbiq ediləcəyi hələ bəlli deyil. Vaşinqtondan Emil Quliyev, Amerikanın səsi.